Onun üstündə barış şeyi var. İşarəsi var. Və çox belə sevimli bir musiqi ilə əvvəl elə bir ayaqlar bir-birinə dalaşır, amma sonra ayaqlar başa düşür ki, dalaşmaq yerinə əslində bunlar barış şəklində də yaşaya bilərlər və çox doğrudan da sevimli bir rolik çıxdı, qısa bir rolik çıxdı. Məsələn, yeni ildə yeni il videosu elədi. Hamı özünü çəkdi və dedi ki, məsələn, öz yeni il arzusunu bizə göndərdi. Mən də onu biraz montajlayıb şeyə qoydum, saytımıza qoydum və belə kiçik-kiçik videolar və ya məsələn şəkil proyektləri. Ermənistanda və Azərbaycanda balaca uşaqlardan xahiş elədi ki, onlar bizə, onlara sülh nə ifadə etdiyini çəksinlər. Və hər ölkədən hansısa ya 2 ya 3 şəkil seçdik, onları qoyduq. Və belə kiçik-kiçik postlar. Məqsəd odur ki, Nörçuzon daha da böyüsün. Nörçuzona daha belə maraqlı şeylər qoyaq, gülməli süjetlər qoyaq. Məsələn, Dolma Debate deyə bir şey bölmə var. Dolma Debate-də əslində daha belə gülməli postlar yazılır və ya məsələn, utopik postlar yazılır. Əslində, bizim ən çox sevdiyimiz bölməmizdir Nurture Zone-da. Və bilirsiniz, mən artıq bu işlə haradasa 1-3-4 ildir haradasa məşğulam və bəzən düşünürəm ki, nədir bu xalq diplomatiyası, mən buna niyə məşğul olaram? Çünki o qədər bəzən ruhdan düşürsən, görürsən ki, heç kim sənə diqqət yetirmir, həm də nə bilim, qulaq asmır, deyir ki, sən nə danışırsan, bu iş sənlə düzələcək, sən kimsən, sən neynirsən. Amma diyaloga gələndə və ya ümumiyyətlə başqa bu xalq diplomatiyası işərən proyektlərdə iştirak edəndə görürəm ki, yox, düz eləyirəm. Çünki lazımdır. Çünki hər şey bizdən başlayır. Əgər biz heç nə eləməsək, biz fərdlər kimi, yəni vətəndaşlığı da qoyar, amma özümüz fərd kimi heç nə eləməsək, heç nədən bir şey, yəni bir dəyişiklik eləmək istəməsək, onda heç nə olmayacaq. Yəni, hər şeyi başqasından gözləmək çox səhv, çox səhvdir. Və hissəsində xalq diplomatiyası da bundan başlayır. Yəni, mən fərd kimi inanıram ki, bir gün doğrudan da bu konflikt çözüləcək və ən azından mən arxaya baxanda deyəcəm ki, mən nəsə eləmişəm bunun üçün. Bəlkə çox balaca bir şeydir. Çox belə maraqsız bəlkəm ola bilər, amma nəsə də etmişəm. Bu qədər. Çox sağ olun.